De buna sevdadır, de buna istek. Alıp aparırsan canımdan məni. Gel olma bir vafa, bu sevgi gerçek. Gör necə sevirəm, gel anla səni. Gecələr zülmətə olmuşam yoldaş. Çəkilib göylərə sənsiz yuxumda. Taleydən payımda olmadı qardaş. Sənsiz ağır olur o yoxluğum da. Gəl olma naümid doğacaq günə. Səninlə sabahlar daha gözəldir. Əl astım Tanrıya mən göy üzünə. Mələklər sevgimdən oldular əlbir. Nədir o qəlbində gizli aləmin? Niyə bu sevgiyə səndən qadağa? Yüz dənə acıya qalib bir şirin. Varımsa bir xətam, düşün sadağa. Gəl baxma gözümə yaxından uzaq. Demirəm canımsan, can da gedərdi. Səninlə sevgidən bir məbəd olaq, onların şahidi qərinələrdir. Sevginin qalibi məqlubu olmaz, duyub duymayanı var yanmayanlar. Sən açıb gedərsən, közü də qalmaz, qayıtmaz geriyə sənsiz o anlar.